Selam, yeni vloguma hoş geldiniz. Üzürlü hesab edeyim, biraz geç paylaşım elədim. Çünkü biraz üstümüzde sağlığı üzümü yaxşı hissetmirdim. İndi biraz düzelmişim. Dedim tez çektiğim videoları vlog şeklinde sizinle paylaşım. Çekmiştim ancak yani edit eləyə bilmirdim. Ümid edirəm ki, üzürlü hesab eləyərsiniz. Vlogumu səhər yeməyi ilə açıram. Ondan sonra isə birlikdə gedək markete. Marketi orada gəzirəm və hər bir şeyi sizinlə çəkib paylaşıram. Düşdük marketə. Gördüyünüz kimi marketin qarşısında çoxlu təbii yaşıl küknar ağacları, şam ağacları var. Yeni ildə evdə bəzənmək üçün biz de Emilia ilə birlikdə marketi gəzirik, baxırıq görək yeni il üçün maraqlı nə şirniyyatlar, nəsə bir yeniliklər var. Bu gördüyünüz kimi marketin içərisində olan hazır mətbəxtdir. Kafe kimi fəaliyyət göstərir. İçərisində cürbəcür içkilər, bişintilər, şirniyyatlar, makaron, spagettilər, pizzalar, salatlar. İstədiyiniz tür hər bir şeyi orada sifariş verirsiniz. Sizin üçün hazırlayıb verirlər. İsti-isti alıb orada kafeteryada da oturub yemək olar. Evə də aparmaq olar. İndi gedirik Emilia'ya, biraz isti paltarlara baxaq, bir iki paltar seçək. Do you like this? You like this one? You like this one? İndi keçirik biraz balıq məhsulları alırıq. Bu qızıl balığı almaq istəyirəm. Düşünürəm ki, evdə planım var ki, uxa bişirim, hazırlayım. Çünki artıq həm mövsümüdür, həm də belə havalarda biraz adamın ürəyi qızartma yox. Daha çox belə biraz az sulu, sol şəklində və yaxud sulu, parda bişmiş, yumşaq yeməklər istəyir. Ona görə indi balıq alıram evdə uxa bişirmək. Kasadayıq, ödənişimizi elədik, marketdən çıxırıq, gedək market əşyalarımız, aldıqlarımızı yerləşdirək, ondan sonra gedirik, deməli, bir yerdə yemək yeməyə, yemək üçün də yiyəcəyik. Və boş qabımda gördüklərinizdən ənənəvi ingilis yeməyidir, menyusudur. Və artıq restorandan çıxdıq. İndi sizi aparıram. Bir az mağazada yeni aksesuarlarına və dekorlarına birlikdə baxaq. Ümid edirəm ki, sizin də xoşunuza gələr, maraqlı olar. Bu haqda öz fikirlərinizi rəy bölməsində mütləq bildirin. Mənim üçün də maraqlıdır.
Ve siz necə öz yeni il aksesuarlarınızı, yolkalarınızı, bəzəklərinizi almışsınız mı, bəzəməyə başlamışsınız mı evim? Onu da hatırladım ki, bu hələ başlanğıcdır. Növbəti vlogumda mən sizinlə daha başqa, daha gözəl bir mağazanın yeni il bəzəklərini və dekorasiyalarını paylaşacağım. Yeni ildə öz şəhərimizin mərkəzini gəzməyə gedəcəyik və bütün bunları sizinlə növbəti vlogda paylaşacağım. İndi isə keçək Next-dən baxaq görək yeni ilin paltarlar, aksesuarlar, balaca xırda hədiyyələr, maraqlı nə ornamentlər var, onları da sizlərlə paylaşmaq istəyirəm. Bu qədər mən də gəzmək bugünlük kifayətdir. İndi evə gedək. Beautiful. A? Bu yəyəcə? Məsə yaxşə? Yəyəcə. Açısı bir lan istəyirsən, qoy bura. Okay? Good girl. Məsə yəyəcə. Məsə yəyəcə. Oh, did you like it? O kadar var içindeyle. Hamısı odur. Kağıtlarını ona götürün. Wow! İçinde neler var? Smarties var içinde. Rengarenk konfetler. Güzel kızım. Emre ne oldu bugün bahçe? Yaxşı oldu. Ha? Was it good today? Ha. Bugün sizə aldığım balıqdan hazırladığım uxanı göstərmək istəyirəm. Məncə bu mövsümdə ən məsləhətli yeməklərdən biridir balıq uxası. Çox dadlı və sağlıqlı bir yeməkdir. Və bugünlük vlogumu burada bitirirəm. Ümid edirəm ki, bəyəndiniz. Növbəti vloglarda görüşərik. Hələlik.